Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsinin gəlirləri 24 milyard 124 milyon manat, xərcləri 27 milyard 492 milyon 200 min manat məbləğində olacaq. Bu, Milli Məclisin bugün keçirilən iclasında birinci oxunuşdan müzakirəyə çıxarılan Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsi haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanun layihəsinə təklif edilən dəyişiklik də əksini tapıb. Ümumi olaraq qeyd edək ki, sahibkarlara 98 milyon manat, mikro sahibkarlara 64 milyon manat ayrılıb. Bəs görəsən ayrılan vəsait pandemiya dövründə və ya postpandemiya dönəmində bu sahələri ayaq üstə saxlamaq mümkün olacaqmı? Yoxsa hökumət əlavə büdcədə ayırmaq məcburiyyətində qalacaqmı? Məsələ ilə bağlı kanalımıza açıqlama verən deputat Fazil Mustafa bildirib ki, sahibkarların müəyyən problemlərinin həlli üçün hökumət addımlar atmalıdır. O əlavə edib ki, əgər bu dəstək olmazsa, işsiz və yoxsullaşma artacaq. Yox, indidən söyləmək çətindir, amma hər halda bu büdcədə xərclərin müəyyən bir qisminin sahibkarlığın inkişafına yönəldilməsi nəzərdə tutuldu. Amma bu necə əməl olunmasından asılıdır. Əgər dürüst əməl olunacaqsa problem yoxdur və bu inkişaf olacaqsa, amma əməl olunmasa çətinlik olacaqdır. Və hesab edirəm ki, bu məsələdə hər halda yenə də müəyyən problemlər qala bilər. Ona görə də sahibkarların müəyyən dərəcədə problemin çözülməsi üçün dövlət addımlar atmalıdır. Çünki bu obyektlər dayansa, ümumiyyətlə işsizliyin səviyyəsi artacaqdır və əhalinin yoxsullaşması da sürətlənəcək. Birinci növbədə sahibkarlara dəstək verməlidir. Sahibkarlara verilən dəstək çox vaxt əmək haqqına daha çox xərcləyirlər, amma təkcə əmək haqqından ibarət deyil ki, məhsələr, həm də istehsalın, infrastrukturun qorunması üçün də vəsaiti ehtiyacları var və bu vəsait olmadığına görə çox ağır vəziyyətlərdir. Məsələn, deyirəm ki, bu hər halda büdcədən ayırmalar onların da faydasına, əgər doğru dürüst xərclənsə, faydasına olacaqdır.